uşaq məhəbbətdən alollanır
yapıştıran bu mendisi heyran edey herkesi. Çalay usta Reyhan'ı aleme yayılsın sesi. Kızıştıran bu mendisi heyran edey herkesi. Çalay usta Reyhan'ı aleme yayılsın sesi. Teşekkürler, teşekkürler. Atama olan masallı. Heyretlendirmeye de devam edirler bizi bölge nümayedeleri. Akşamınız hayır olsun. Ben hamını salamlıyorum. Ben istedim bu akşam bir, burada bir maraklı sirrin üstünü açım. Valla buradaki oturanların bu dakika unutmuşum. Hiç bilmirəm hansı biri, hansı rayondan, hiç bilmeyi de istemirəm. Çünkü bunların hamısı ecda okuyanlardı. Ben bölgelere onları bölmek istemezdim. Ve indi burada da deyim ki, atam ben masaldanam. Tabii ki bunu hamı biləcəyir. İndi burada gizletmeye bir şey yoktu. Ama benim yanımda üç nöfer Azerbaycan halkının tanıdığı, hürmet elediği insanlar oturup bayağı onlarla da söhbət edirdim. Menden çok sevinen, menden çok necə deyirlər, bu daha çok sevinen bu üç nöferdir ki atam olan okuyanda. Ben de sesimi çıkartmıram. Ben ancak onu bilirim ki, Azerbaycan'ın bir sıra görkemli bestekarları atam oğlan hakkında danışanda ben atam oğlanı yakından tanımırdım. Ve hamı deyirdi ki, senin bir yerlin var, belə oxuyandı, elə oxuyandı. Açığı valla, atam oğlanı mən atasıyla birinci dəfə həyatda məni toya aparan onun atası olub. Aşıq Atabala Zahidov mən buradan salamlayıram. Ve dəxli yoxdur bu meydanda. Mən onu bilirəm ki, bir Allah şahiddir ki, nə yerliçiliyə görə yox, nə heç bir şey nəzərə almıram. Ancaq onun oxumağını mən o 200 xalı verməsəm, mən hamının gözündən düşə bilərəm nəyə görə? Sənət baxımından düşə bilərəm. 200 xal, 200 xal. Atamoğluna gəldi. Baloğlan Əşrəfovdan. Ceyrək xanım, lütfən. Axşamınız xeyir, hamını salamlayıram. Biraz ətrafı danışdı. Mən də. Elə hər başlayanda biraz ətrafı danışdı. Siz toylara gedirsiniz, danışırsınız. Sizin... Temboli, sən toya getmirsin, biraz danışdı. Mən doğudan da hər ikisi yaxşı oxudu, pis oxumurlar. Baloğlan demiş. Ceyrək xanım, oradan... bu şey yoxdur. Yani, Əli bir Əliyev deyib söyləri tərtəbə deyil. Bir dəfə ona cavab verilməlidir ki, bəlkə bir gəlir dəfə danışanda bir söz gözəl, ötməsin. Hər biri gözəl oxuyur. Mən də sözsüz ki, sənət baxımından atam oğlan doğudan çox gözəl oxudu. Deyim sizə ki, Kamerin səsi. O məxməri çay gələndə insan Azərbaycan xalqının üzü gülür ki, məxməri çay. Onun səsində məxmər, doğudan da məxmər səsləmə vardı. Hər bir sözündə obraz vardı. O yorulmuşam deyəndə elə hiss olunur ki, bu adam yorulmuşam. Və yaxud məhəbbət adını çəkir. Ya nədən oldu sözünü? Hər sözündə elə gözəl məna vardı. Elə gözəl obrazlar vardı ki, insan istər istemez onun sözlerinden yaşayırdı. Onu gördüm, ben gayri-adi olarak 200 veririm. 200 xal Ceyran xanımdan atam oğluna geldi. Əlimir Əliyev, Əli bəy ama yaxşı danışdı Ceyran xanım. Ətraflı olsun, danışdı. Bütün obrazı filan məxməri çaydan başladı ve bütün de... Qeyd edeceğim. Akşamınız xeyir olsun. Mən de bütün bizi dinleyen televizyon tamaşaçılarını salamlayıram ve doğrudan da atam oğlan, atamızı yandırdın sen burada bizim. Özüm ölüm, yaxşı mənada. Sen kardeş, bir sene terörlü, bu bugünkü günde bu ki bir show business var, ar olsun olarak ki onlar adlarını o müğannini koyup her günde efirdediler. Kanal söylüyorsa olay gözler orada. Yani sen onlara bir mesaj yolladın okumağından. Dedin ki kardeş, okumak böyle olar. Hem Şevki Axundovun mahnısı yumuşak, obrazla yerli yerinde nöqtəsi vergili xırdalığı özünə məxsus oxumaq, yəni özün özəlləşdirdin onu. Bir var kimisə kopyalı seyredir, bir var özün kimi oxudun. Bu bir. İkincisi de ki, kardeş, muğam yerli yerinde. Bir daha artık görürsən ki, amma biz deyəndən sonra da o başka Türk sayağı salan yox dələ. İnşallah daha olur. Tənqidə nəticə var. Bəli, çox gözəl nəticə var və mən hiss edirəm ki, mən burada bir də ki, o Nəriman iştirakı mənim yadıma düşdü. Nəriman o gün o səfərlə oxuyanda orada kamerini oxuyurdu. Mənim xoşuma gəldi. Nəriman hardır Nəriman? Nəriman Mingəçevirli burada. Hə, Mingəçevirli Nəriman. Bizim rekordçumuz. Bəli.
Amma mən onu da bugün atam oğlanı gördüm. Dedim ki, Nəriman sən tək deyilsən. Sənin qarşında artıq sıxan var qabaqla, yaxşı mənada. Mənim qardaşım da pis oxumurdu. Köhnə bizim ağabalanın yollarını oxuyurdu, Yağub yolları. Lap yaxşı, sağ ol qardaş. Bu atam oğlandan söhbət gedir də bugün. Atam oğlana 200 xal mən verirəm. 200 xal, atam oğlana gəldi. 3 nəfər 200 xal, 200 xal, 200 xal.